ərazidə saxlayacaq iş ya. Sən də nə maxı? La polislərdən bu yana pox qopalağımı götürüb özümə. Mən nə bilim babam ax. Bazdığım vay, yer istəyəm. Çək olan oyana ciyər oyan bu yağımıza. İşte yol işte. Əkib doğan valəni. Oxuva saat dur. Mən nə deyirəm axı? Ya peygəmbər olan dinə dayı o da bazdığım var axı. Nədə dayan sənin iliyi və pox dolduracaq, bəndirə səni. Hüy! Ay! Haqqır! Ölən mən doldurum yerdən. Təkəllü dönsədə. Təkəllü dönsədə. Təkəllü dönsədə. Yeah!